Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Baxaq görək dünyada və ölkəmizdə hansı maraqlı tibb hadisələri baş verib. İndiyə qədər təzyiqinizi necə ölçürdünüz bilmirəm, amma əmin olun ki, səhv ölçürmüşsünüz. Alimlərin yeni tədqiqatında məlum olub ki, səndəmə təzyiq ölçərkən qolumuzu tamamilə fərqli formada saxlamalıyıq. Necə saxlamalıyıq və təzyiq həqiqətdə necə ölçülməlidir ki, cihaz doğru rəqəmləri göstərsin? Bu sualların cavabını indi biləcəksiniz. Qan təzyiqini ölçən zaman qolun səhv formada saxlanılması cihazın yanlış göstəricilər nümayiş etdirməsinə səbəb olur. Yeni elmi araşdırma qolu düzgün tutmadıqda qan təzyiqi göstəricilərinin səhv olduğunu sübut edib. Məlum olub ki, insanlar qolunu 3 müxtəlif şəkildə tutduğu zaman qan təzyiqi göstəriciləri süni olaraq əhəmiyyətli dərəcədə artır. Tədqiqat 133 nəfər qadın və kişilər üzərində aparılıb. Araşdırma JAMA Internal Medicine-də dərc olunub. Mütəxəssislər təzyiqin dəqiq ölçülməsi üçün qolun yuxarıda olmasını məsləhət görüb. Əlimizi dizlərinizə və ya yanınıza qoyduqda bu ürəklə əlaqəli olan sistolik rəqəmin daha yüksək olmasına gətirib çıxarır. Ümid edirəm ki, artıq dünyada bütün pasiyentlər və həkimlər cihazla dəqiq təzyiq ölçmə üsulunu doğru icra edəcək deyə Dr. Matthew Tommy bildirib. Psixoloji travma yoxdur. Bütün bu psixoloji travma haqqında söhbətlər psixoloqların sadəcə və sadəcə pul tələsidir. Bu sözləri mən demirəm, rusiyalı neyropsixoloq deyir. Baxaq görək, fikrini nə ilə əsaslandırır və həqiqətən də travma deyilən anlayış yoxdurmu? Sadəcə bugünü yaşamaq xoşbəxtliyin açarıdır mı? Travma yoxdur. Bunlar hamısı psixoloqların pul qoparmaq tələsidir. Bu fikri rusiyalı bloger Alyona Rapayın Yalan Detektor rubrikasında qonaq olan neyropsixoloq olduğunu iddia edən Ruslan Şeremetyev deyib. Ruslan Yalan Detektoruna qoşulduğu rubrika ona verilən psixoloji travma yoxdur sualını təsdiqləyib və cihazda onun doğru dediyini təsdiqləyib. Şeremetyev əlavə edib ki, sözdə travma anlayışı psixoloqlar üçün biznes mənbəyidir. O həmçinin 2016-cı ildə travmaların şəxsiyyətə təsir göstərmə mexanizmini sübut edən araşdırma olduğunu iddia edib. Sosial şəbəkədə bu iddia çox aqressiv qarşılanıb. İzləyicilər öz travmatik vəziyyətlərinə görə iflic olmuş həyatlarının psixoloq seanslarından sonra normallaşdığını iddia edib. Ruslan isə öz sosial şəbəkə hesabında ağır taleyinə, anasının atası tərəfindən hamilə olarkən tərk edilməyinə, məktəbdə davamlı hər kəs həm müəllimlər, həm də uşaqlar tərəfindən döyülüb, təhqir edilməyinə, nənə baba yanında valideynlərsiz böyüməyinə baxmayaraq xoşbəxt həyat qurmağa nail olduğunu deyib. Bunun üçün psixoloqa aylarla getmək lazım deyil, deyə Şeremetyev əlavə edib. O həmçinin bütün çətinliklərə baxmayaraq bu gündə diqqət cəmləməyin ən böyük səadət olduğunu deyib. Psixoloqlara fantastik məbləğlər ödəməyi dayandırın, deyə Ruslan əlavə edib. Həmçinin neyropsixoloq istənilən çətin məsələni 2-3 seansa həll etməyin mümkün olduğunu əlavə edib. Yaşadıqlarınızda valideynlərinizi günahlandırmağı tərk etdiyiniz zaman öz həyatınızın öhdəliyini əməllərinizlə boynunuza alanda həyatınız normallaşacaq deyə yalan detektorundakı çıxışı ilə viral olan neyropsixoloq fikrini tamamlayıb. Biraz əvvəl travma yoxdur, psixoloqlar nahaqdan pul alır dedi, amma belə geçsə və bu fikir populyarlaşsa, nəticə itibarilə psixoloqlar havaya işləməyə başlayacaq. Çünki dərd dinləmək də insanlığın sağlamlığına xeyirliymiş. Çox maraqlı xəbərdir, birlikdə izləyək. Təxminən 2 il davam edən pandemiya zamanı bir çox insan özünə qapanıb. Bu isə beynə mənfi təsir göstərir. Bunu nevrologiya və neyrobiologiya mütəxəssisi Dosent Dr. Selin Gün Özmən deyib. Başqa insanların problemlərini dinləyərək o təcrübəyə sahib olmadan həll yollarını tapmaq şansımız varkən, sadəcə özümüzə fokuslanmaq ciddi fəsadlar yaradır. Çətinliklər qarşısında əldə edilən bu təcrübə beyni gücləndirir, kognitiv düşüncəni inkişaf etdirir deyə o bildirir. Mütəxəssis probleminin asan çıxış yolu seçmək beyindəki məhdud sayda sinir hüceyrələri üçün faydalı olduğunu iddia edir. O qeyd edib ki, gündəlik iş rejimindən kənar çıxmayan insanlar daha çox unutqanlıq, kognitiv problemlər, depressiya və narahatlıqdan əziyyət çəkir. Hey
Heç unutmuram, universitetlerden birinde işleyəndə rektorun otağına girdim. Hər şey çox ideal və səliqəli idi. Sadəcə masasının üstündən əlavə. Yəni bir kağız qoymağa belə masanın üzərində yer yox idi. Soruşanda ki, köməkçisindən niyə masa bugündədir, niyə əl gəzdirmirsiniz? Dedi ki, o həmin masasındakı xaosdan qidalanır. Əlbəttə ki, bir yaradıcı insan olaraq mən onu çox gözəl başa düşürdüm. Amma universitetdə, direktor otağında da bu cür xaosu qoruyub saxlama şəkli məndə çox böyük təəccüb doğurmuşdu. Və bugün bu xəbəri görəndə əmin oldum ki, doğrudan da yaradıcı insanların pintiliyə, xaosa və biraz da dağınıqlığa ehtiyacı var. Çünki hər şey nizamlı olanda insan fərqli düşünə bilmir. Sizcə, dağınıq otaq və masada xaos yaradıcı düşüncəni stimullaşdırır və ya nizamlı mühit səliqəli iş yeri kütləşdirir? Minnesota Universitetinin alimləri sualın cavabını maraqlı bir eksperimentlə verməyə çalışıb. Nəticələrə görə həqiqətən də xaotik, qarışıq, dağınıq mühit yaradıcı düşüncəni stimullaşdırır. Təcrübəyə IQ səviyyəsi eyni olan 48 amerikalı tələbə cəlb edilib. İki qrupa ayrılan gənclərin bir qismi səliqəli, ikincisi dağınıq mühitə göndərilib. Bundan sonra hər iki qrupa tenis topları üçün yeni formada istifadə yerləri tapmaq tapşırılıb. Dağınıq otaqda olan tələbələrin ideyaları 35% daha maraqlı və kreativ olub. Universitetin alimləri belə bir qənaətə gəlib. Yaradıcılıq ənənələrinin, nizamın və normallığın rədd edilməsi ilə inkişaf etdirilir. Dağınıq mühitlər isə insanlara məhz bu hala köklənməyə dəstək olur. ...107 yaşlı nənə və onun 102 yaşlı bacısı uzun ömürlülüyün sirrini açıqlayıblar. Sizcə nədir sir? Ailə qurmamaq. Bəli, əziz xanımlar. Həyat yoldaşınız yoxdursa, uzun yaşayacaqsınız. Xanımlar bunu iddia edir. Birlikdə baxaq. 107 yaşını qeyd edən qadın uzun ömürlü olmağın sirrini açıqlayıb. Amerika Birləşmiş Ştatının New York şəhərində yaşayan Louise Signoret sağlam qidalandığını və müntəzəm olaraq idman etməyə faydalı olduğunu deyib. Yaşına baxmayaraq günlərini aktiv keçirən, rəqs edən Louise həm də sağlamlığını qorumaq üçün pəhriz saxlayır. Lakin o, uzun ömürlülüyünün əsas sirrinin ailə qurmamaqda olduğunu iddia edir. Qonşular Louise'nin 99 yaşından sonraki bütün doğum günlərini şənli təşkil edərək qeyd edir. Bu şənliklərə isə hər il 100-dən çox insan qatılır. Qeyd edək ki, Louise'nin bacısı da uzun ömürlülüyün bu sirrinə əməl edib və hazırda 102 yaşındadır. Tənhalıq dünyada epidemiyaya çevrilir. Həddindən artıq rahat tanış olmalar və tez ayrılmaların nəticəsidir ki, insanlar yeni birinə güvənmək istəmir və nəticədə tək insanların sayı artmaqdadır. Artıq sosial şəbəkələr doğru ünvan, tanış olmaq üçün həqiqi məkan olmadığını sübut elədi. Ona görə də insanlar canlı tanış olmağa meyil eləyirlər. İndi isə sizə maraqlı bir video çarx təqdim edirik. Orada görəcəksiniz ki, bəzi ölkələrdə insanlar canlı ünsiyyət üçün nə edirlər? Ananasdan istifadə edirlər. Sadəcə bunu deyim, gerisini özünüz izləyin. Subaylar marketdə ananası tərs çevirib arabada gəzdirərək sevgili axtarır. İspaniyada bu trendə qoşulan gənclər ən cəlb edici geyimlərini geyinib sevgili axtarmaq üçün Mercadona marketə gedir. Onlar ananası tərsinə çevirib market arabasına qoyub gəzməyə başlayır. Əgər xoşlarına gələn birinin də arabasında tərsinə çevrilmiş ananas varsa, həmin arabaya toxunurlar. Qarşı tərəfdə müsbət cavab gəldikdə bir-birinə telefon nömrələrini verərək ünsiyyətə başlayırlar. İnsanlar qarışıq reaksiyalar versə də, bunu əyləncə adlandıranlar daha çoxdur. Qeyd edək ki, trend İspan şoumenin saat 19:00-20:00 aralığında Mercadona çox maraqlıdır deməsi ilə başlayıb. Son illər ərzində dünyanın ailə, sevgi kimi fundamental anlayışlarında ciddi dəyişikliklər baş verdiyindən münasibətlər qısa müddətli olur və nəticədə tənha insanların sayı getdikcə çoxalır. Bu cür canlı tanış olma üsullarının son illərdə populyarlaşması isə sosial şəbəkələrin tanışlıq və münasibət üçün ən əlverişli üsul olma konsepsiyasını daşıyır. Alimlərin son illərdə apardığı çoxsaylı araşdırmalar tənhalıq hissinin ciddi psixoloji xəstəliklərə səbəb olduğu da sübut edilib. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tip xəbərlərini Səhiyyə televiziyasında izləyin.
Hər zaman yadınızda olsun ki, bilmək bir addım öndə olmaq deməkdir. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.